Nərmanovda pul müqabilində narkokuryerliyə edən daha bir nəfər saxlanılıb. Nərmanov rayon polis idarəsinin 16-cı polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri növbəti tədbir zamanı narkotik vasitələrin daşınması və satışını həyata keçirən əvvəllər müxtəlif cinayətlər etdiyi üçün məhkum olunmuş Soltanov Hüseyn saxlanılıb. Ondan 1 kilogram narkotik maddə olan heroin aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən olunub ki, Hüseyn Soltanov İran vətəndaşları ilə sosial şəbəkə vasitəsilə əlaqə yaradaraq öz istifadəsi, eləcə də satış üçün narkotik vasitələr əldə edib. Saxlanılan şəxs kuryer fəaliyyətini pul müqabilində həyata keçirdiyini bildirib, faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Hüseyn Soltanov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Günorta tanımadığım bir İran nömrəsindən mənə mesaj gəldi. Bəs mənim kuryerim tutulubdur, mənim bir kilo malım var. Asladı, onu sən götürüb başqa bir yerdə konum çəkir, eləyəsən, gedəsən, başqa adam gəlib götürəcək onu. Mən də ona razı oldum.